Birinci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Talasimiyasız Həyat Naminə layihəsi çərçivəsində Qəbələ rayon Mərkəzi Xəstəxanasında təşkil edilən qanvermə aksiyasında 180 nəfər könüllü qan verib. Qəbələ rayon İcra Hakimiyyətinin təşkilatçılığı, Milli Hematologiya və Transfuziyologiya Mərkəzinin dəstəyi ilə keçirilən məhərrəmli ayına təsadüf edən aksiyanın məqsədi talasimiya və hemofiliya xəstəliklərindən əziyyət çəkən insanlara kömək göstərmək, onlara dəstək olmaqdır. Aksiyada rayonun idarə müəssisə və təşkilatlarının kollektivləri, həmçinin sakinlər fəallıq göstəriblər. Toplanan qan laboratoriya müayinəsindən keçirildikdən sonra Mərkəzi Qan Bankına təhvil veriləcək və irsi qan xəstəliklərindən əziyyət çəkən insanların müalicəsində istifadə olunacaq. Rayonumuzda işitmişdim, qan vermə aksiyası keçirildi və çox xoş oldu ki, mən də iştirak elədim, qan verdim. Bu günlərim ölkəmizdə xəstəlikdən əziyyət çəkən insanlara, körpələrə, balacalara kimə ehtiyacı varsa halallığı ilə cəmaatımız iştirak edib, onlardan biri də mənim. Bugün Qəbələ rayon Mərkəzi Xəstəxanasında qan vermə aksiyası keçirildi. Mən də könüllü olaraq bu aksiyaya qoşuldum. Talasimiyadan, digər xəstəliklərdən əziyyət çəkən xəstələrimiz üçün şifa olsun və hər kəsi bu aksiyaya qoşulmağa dəvət edirəm. Qəbələ Mərkəzi rayon Xəstəxanasında keçirilən qan vermə aksiyasında könüllü olaraq iştirak etdim. Qan vermək, kiməsə həyat vermək deməkdir və xəstəyə qana ehtiyacı olanlara da qan vermək həmişə bizim borcumuzdur.